Salam əziz dinləyicilər, 41 və 50-ci suallara baxacaq, yəni isimlə bağlı. İsimləri soruşur, yaşıl rəngdə verilən capacity, evolution və motor sözləri isimdir. Especially adverb, exhausted və thankful isə adjektivdir. Dolayısıyla 1, 5 və 6 bizim doğru variantdır. Növbəti sualımızda isimlər sırası soruşulur. Yenə, amma hansı isimlər? Mürəkkəb isimlər sırası. Flashlight, iki söz flash və light, ground və water, hand və writing sözləri birləşərək mürəkkəb isimlər əmələ gətirir. Correspond, yazışma, yazışmaq, yəni feil kimi. Correspondent, müxbir, bu, yəni düzəltmə isimdir. Grown up, Frenchman, bunlar yəni yaşıl rəngdə verilənlər, mürəkkəb isimlərdir. Destiny, destination. Develop, inkişaf, inkişaf etməkdən inkişaf əmələ gəlib. Explain, izah etməkdən izah. Examine, imtahan etməklə examination, yoxlamaq mənası da var. Forehead, burada for əslində prefixdir. Yəni, dolayısıyla düzəltmə isimdə alın mənasını ifadə edir. Növbəti sualda da yenə mürəkkəb isimlər soruşulur. Head və ache, pay və day, rain və drop sözləri birləşərək mürəkkəb isim əmələ gətirir. Act, ifa etməkdən actress, introduce, təqdim etməkdən təqdimat və ya giriş, library sözündən, yəni kitabxana sözündən librarian, kitabxanacı düzəlib. Bizə lazım olan compoundlandır, yəni 1, 3 və 6. Növbəti sualımızda isə artıq suffix verilir ki, bu suffix hansı sözü artırılaraq isim əmələ gətirə bilir? Leadership olarmı? Olar. Childship, xeyr, childhood, yəni uşaqlıq. Championship, çempionluq və ya birincilik. Kingdom var, kingship yox. Freedom var, freeship yox. Friendship var və bu doğru variant. Yəni 1, 3 və 6. İsimlər soruşur, reliable və smooth sifətdir. Remedy və permission isə isimdir. Yəni isimlər soruşulur, interesting, boring and surprising. Bunlar sifətlər, beginning və building isə isimdir. Tor sözünə hansı suffix artıraraq isim əmələ gətirə bilərik? Məsələn, torness, torsion, tordum, belə bir söz yoxdur. Burada söz ehtiyatınız olmalıdır, amma asan sözdür bu. Tourism ya da tourist, bizdə də elə eyni səslənir. Eyni mənanı ifadə edir. 4-5. Burada real sözünə, real hood və ya real dom və ya real ship belə söz yoxdur. Amma reality, realism bunlar var. Leader və friend. Burada artıq iki söz verilir. Bu ikisinə də bir yerdə eyni hansı şəkilsini artırıb isim düzəldə bilər. Məsələn, leadership, friendship avtomatik olur. Digərləri olmur. Və növbəti 50-ci sualımıza baxırıq. Burada da iki söz verilib. Conduct və sail. Əslində bu sözləri görmüşdük biz. Conductor, sailor. Yəni, ya dirijor, ya konduktor mənasında. Sail, qayıqla üzmək. Sailor, dənizçi kimi götürəcəyik.